bugün 22 avqust Fransa ama Fransa vaxtında saat 9:24 ertala Fransanın çək yaşlı oxşası deyirəm yaman tor yüzünü yaman kiroylu qışlı oxşa yerində güdəyəm tor daşta çox olmalı iki də fura ot olmadı əgər streçdə fura gelib olsa boşum ot olmadı. Yengil maşını yöyle bu. İkisi yengil maşın kurtardı bir gün. İkisi fura kesip streç. Продолжайте ехать по дороге 12 километров.